Atıl ocağından nə xəbərlər var? İndicə oradan gəlirəm. Bu tədbirdən sonra təzədən qaçacağım oraya çəkilişə. Necə gedir çəkilişlər? İntensiv gedir, yaxşı gedir. Üçüncü sezondur, üçüncü fəsildir gedir. Yəni, fəsil deyirəm, üçüncü mövsümdür ki gedir və artıq... Tamaşaçılar yəni bu qədər bu filmi? Mən kimdən soruşuram, harada məni görürlər. Hətta mən sizə deyim, yəni yaşlı nəsil, öz nəsli, yəni mənim bədəmdə olan adamlar hamısı təbii məni Həmidə Ömərova kimi tanıyırlar. Amma gənc nəsil, daha çox da ki uşaqlar, məktəb uşaqları Şəfiqə xala getdi, Şəfiqə nənə getdi deyirlər. Həmidə xan, məsələn, həmkarınız Fəxrəddin Manatlı gördünüz, bilmirəm, reklamlara çəkilir. Reklamlara çəkilərsiz mi? Qanar arxətdə yüksək olsa. Mən açığını deyim ki, indiyəcən reklamlarda çəkilməmişəm. Amma bu yaxınlarda Nurəddin Nehtixanlı ilə bir klipdə çəkildim. Və əgər mən qanararı fikirləşsəydim, yəqin ki, çoxdan bu reklamlarda çəkilərdim. Açıqına deyim ki, bu barədə fikirləşməmişəm. Hətta mənə bir dəfə təklif gəlmişdi, tibblə bağlı bir reklam təklifi gəlmişdi. Və sonra nəsə, yəni vaxtımın imkansızlıqdan, yəni ki, serialda, günlük serialda hər gün çəkilirsən, bundan əlavə də mən İncəsənət Universitetində dərs deyirəm, oranın professoruyam. Bu arada biz sizi təbrik edirik. Bu arada çox sağ olun, çox sağ olun, mən balam. Yəni, həm də tamaşada, Gənc Tamaşaçılar Teatrında 8 ildir mən Hasarın Oyuzu, Əli Əmirinin Hasarın Oyuzu tamaşasında Humay rolunu ifa edirəm və bütün bu yəni vaxt məhdudiyyətinə baxmayaraq yenə də mən başqa bir əsər üzərində də işləmişəm Ejen Ionescu-nun Stullar Absurd tamaşasını. Biz təzədən 3 ildən sonra bu tamaşanı Rumıniya səfirliyinin xahişi ilə təzədən onu bu yaxınlarda Rumıniya-Fransa günləri olmalıdır. Orada da həmin tamaşanı təzədən hazırlayırıq. 3 xalq artisti Hacı İsmailov, Rafiq Əzimov və mən. Yəni, bircə mənim bazar günüdür, yəni istirahət günü, onu da biz yığışırıq, məşq eləyirik. Qanarar ümumiyyətlə sizin üçün önəmlidir mi? Qızım, qanarar mövcud şəraitdə əlbəttə ki, hamı üçün pul, mən deyim yalandan ki, yox, yox, mənim üçün önəmli deyil. Amma hətta ən yüksək qanara versələr və mənə desələr ki, bağışlayın, tutaq ki, yəni, mən özümə yaraşdırmadığım, mədəniyyətimə yaraşdırmadığım, varlığıma yaraşdırmadığım bir şeyi reklam elə mən yox. Amma o şey ki, bilirik ki, dünya miqyasında ən populyar aktorlar, ən tanımış simalar reklam işlə məşğuldurlar və küllü miqdarda vəsait qazanırlar və bu onların heç də imicinə mənfi təsir göstərmir. Yəni, elə bir təklif olsa, əlbəttə ki, mən razı olaram. Danışdınız. Bizim bir çox xalq artistlərimiz ümumiyyətlə qanarardan giləylənirlər ki, azdır. Yəni bir bölümə o qədər az məvacib alırlar ki, hətta yəni yeni başlamış aktyorlar, aktrisalar belə onlardan qat-qat yüksək qanara. Onda onlar məncə razılaşmamalıdırlar. Yəni ki, hər bir kəs öz dəyərini bilməlidir, hər bir sənətkar öz dəyərini bilməlidir. Özü birinci növbədə özünə qiymət verməlidir, öz sənətinə. Və əgər o bilirsə, əgər bunu deyirsə ki, mənim bəlkə də məcbur olub çəkilir. Amma əgər onu həqiqətən çəkmək istəyirlər və çox dəyərləndirirlərsə, onsuz onu çəkəcəklər. Həmidə xanım, qanarar alırsınız, yoxsa maaşı alırsınız o filmdən? Mən maaşı, biz maaşı ancaq maaş işlədiyi yerdə, dövlət idarəsində mən Mədəniyyət və İncəsənət Universitetində çalışıram, oradan maaş alıram. Amma əlavə bir iş görürəmsə, mən qanarar alıram və vergi ödəyirəm. Bir də plastik əməliyyatlardan danışaq. İstəyirsən bizim incəsənət nümayəndələrimiz gözəlləşmək üçün bu yola əl atırlar. Siz necə? Mən plastik əməliyyatların əleyhinə deyiləm. Çünki çox sevdiyim aktrisa Katrin Dinyov, dünya kinosunun, Fransanın ulduzu, indiyəcən 80-dən çox əməliyyat aparıb və tamaşaçılarının, pərəstişkarlarının onu istədiyi görmək. Yəni, bu qadın qocalmır. Düzdür, baxırsam ki, yaşlıdır. Amma o gözəlik, o təravət onda qalır. Amma mən hələ hesab edirəm ki, mən buna ehtiyacım yoxdur. Və mən açıqını deyəm, qorxuram. Qorxuram beləcə. Bir də ki, qurban olduğum
mənə o verib. Hə, indi əgər nəsə hansısa bir kosmetik proseduralar lazımdırsa, mən onları eləyirəm. Çünki mən bir sözlə fikirləşirəm. Fikirləşirəm ki, mən yaşlı qadınam. Mən indi nənə yaşındayım. Mənim nəvələrim olmalıdır, inşallah olar. Və mən indi istəyirəm öz yaşımda olan obrazları yaradım. Yəni özündən cavanları onları onsuz da yaratmışam və ekranda şükürlər ki qalıb və siz bunları görmüsünüz də, sevmişsiniz də, bəyənmişsiniz də. İndi mən sizə nənələri, öz yaşımda olanları sevdirmək istəyirəm. Xoş xəbər eşidəcəyik. Birinci siz eşidəcəksiniz ki evlənir. Əgər olsa bilirsiniz necə böyük arzumdur oğlum. Bax ona görə deyirəm ki sən anan da istəyir ki sən evlənəsən. Onların yolunu gözdə qoymayın. Çünki bilirsiniz dünya 5 günlükdür, fani dünyadır. Və ona görə də bizim ən böyük arzumuz balalarımızı xoşbəxt görmək. Biz deyəndə ki, biz evlənginə nə deyir? Hələ tezdir. Bir dənə cavabımız var da, hələ tezdir. Həm də xam, yer gəlmişkən o blinçik söhbəti nə söhbəti idi 200 manat. Hə, o blinçik blenderim idi, o mənim boş blenderim idi, o mənə böyük bir şüşə blender idi. Ondan sonra mikser o qədər dəyərli də deyildi, o mikser də elə adi mikser deyildi. Sadəcə o blinçik doğrudan da o 200 manata dəyərdi. Çünki mənim oğlum pişirmişdi və çox dadlı idi. Sadəcə o mənə sürpriz eləmək istəyirdi ki, bax mama, ana, mən sənincə pişirmişəm və alındı. İlk dəfədən alındı. Xoşunuza gəldi. Çox xoşuma gəldi və istədim ki, bunu paylaşım, fəxrlə paylaşdım və ondan sonra oğlum mən paylaşandan sonra da pişirmir.